Prezident administrasiyasının İctimai-siyasi məsələlər üzrə şöbəsinin keçmiş müdiri Əli Həsanovun oğlu Şamxal Həsənliyə məxsus Esaqro MMC-də qalma-qalı yaşanır. Bu akt Avropa Infoə şirkətinə əməkdaşları məlumat verib. Onların sözlərinə görə spirtli içkilərin istehsalı ilə məşğul olan Esaqro MMC-nin işçilərin maaş kartlarını özlərinə verməməsi, əməkdaşların böyük qızmı ilə əmək müqavilələrinin bağlamaması şirkətdə ciddi narazılığa səbəb olub. Şamxal Həsənlinin Esaqro MMC direktor təyin etdiyi ora lağa kişiyib, əməkdaşlarla əsl kölə kimi davranır, deyə işçi həmkilər qeyd edib. Şirkət işçilərinin verdiyi digər məlumata görə, uzun illər Əli Həsanovun nəzarətində olan beynəlxalq mətbuat mərkəzinin həyətindəki anbar əslində ESAQRO MMC-nin ixtiyarında olub. ESAQRO MMC Əli Həsanovun oğlu Şamxala sərlə məxsusdur. Bu səbəbdən Əli Həsanovun nəzarətində olan PMM-in anbarı bizim şirkətin ixtiyarına verilib. Həmin anbara satış üçün gedəcək spirtli içkilər əsasən də araq məhsulları yığılır. Ya Agro MMC-nin işçilərindən biri deyir ki,